Əziz və hörmətli vətəndaşlarımız, hamınızı xoş gördük. Bugün gördüyünüz kimi traktor müsabiqəsindən sonra, maçından sonra hər halda olan hadisələr haqqında az da olsa danışmaq lazım. Necə elədilər traktorun qəhrəmanlığını ki, əlinin içində idi, onu zorla o əlindən aldılar. Bunun haqqında söhbətimiz olacaq. Sayın İnsaf Əli Bəy Hidayətin proqramı gələn həftələrdə olacaq, amma bugün belə lazım oldu ki, bu haqsızlıq, bu ədalətsizlik haqqında söhbət açaq və həm də telefonlarımızı açıq qoyaq. Müsabiqədə olan və ya o ətrafda olan insanlar ki, hadisələrə şahid olublar, onların da fikirlərini bir-bir eşidək. Bildiyiniz kimi, traktor bugün müsabiqəni utsaydı, qəhrəman olur. Hərçənd ki, oyun başlayanda bir səhvlə bir qol geriyə düşdülər, amma dalbadal 3 dənə qol vurdular və ikinci yarının yarısına qədər traktor 3-1 qabağı idi, öndə idi və görünürdü ki, traktor hətta 4 və ya 5 qolda vura bilərdi. Yəni, 4 və ya 5 qola qədər vura bilərdi. Amma hələ indiyəcən bəlli olmayan bir səbəbə görə traktorun mərkəzi oyuncusunu, meydanın ortasında olan, topu idarə edən oyuncusunu ixraz elədilər qırmızı kartla və traktor 10 nəfərlik oyuna devam etdi. Əgər diqqət eləsəz, ondan sonra traktor bir gol yedi və traktorun mürəbbisi, rəhbəri, traktorun yaxşı oyunçular, həmlə eləyən oyunçularından birini də meydandan çıxartdı, Saman Nəriman Cahanı və onun yerinə ortada olan, oynayan bir nəfəri gətirdi. Beləliklə, traktor temi tamamən dəyişildi. Yəni, iki dənə ən yaxşı oyunçusunu əldən verdi və həm də eyni zamanda 10 nəfərlik, 11 nəfər yerinə 10 nəfərlik müsabiqəyə devam etdi. Və nəhayət, iki qol yeməklə bərabər oldular. O biri tərəfdən Sepahan iki qol vurub və birinci yerə keçdi. Bununla da traktor naib qəhrəman və ya ikinci yerdə qaldı. Sepahan yenə də birinci oldu. Və bu təxminən demək olar gözlənilirdi. Diqqət eləsəz, biz dünənki söhbətimizdə də dedik ki, əgər davərlər və rejim bir oyun çıxartmasa, traktor qəhrəmandır. Biz bunu dünən hələ bugünkü oyunundan xəbərsiz olaraq ola-ola canlı proqramımızda da dedik ki, davər və ya İran rejimi bir oyun çıxartmasa, traktor qəhrəmandır. Bugün dediyimiz yenə də düz doğru çıxdı. Oyun çıxartdılar, nə olursa olsun traktoru qəhrəmanlığını əlindən aldılar. Niyə əlindən aldılar? Ona görə ki, əvvəla Türkün qəhrəman olduğunu istəmirlər, ikinci rejimin canına bir vəlvələ düşmüşdü ki, əgər traktor qəhrəman olursa, bütün Azərbaycan şəhərlərində millət xiyabanlara töküləcək, şadlıq eləyəcək və bu şadlığı ehtimalən kontrol edə bilməyəcəklər. Yəni, iki səbəb ancaq görə bilirik burada. Biri, Türkün qəhrəman olduğunu heç vaxt istəmirlər. İkincisi, qorxularından ki, bu oyun, bu müsabiqədə traktor qəhrəman olsa, Azərbaycanın bütün şəhərləri xiyabanlara tökülüb və bayram tutmağa hazırlanmışdı. Onun qorxusundan. Çox təəssüflə, traktorun oyununu hələ də siyasi bir cəryan kimi devam edirlər. Vərzişi də siyasiləşdiriblər rejim tərəfindən və bu artıq da hamıya aydın olmalıdır. Mən səhv eləmirəmsə, əgər hər kəsin beynində balacadır şək var idisə ki, quya İran rejimi traktorun oyunlarında traktorun uduzması üçün əlindən gələni etmir. Bugün o da artıq bəlli oldu. Yəni də
Bugünə də kimsənin şəkki olmasın. Ən həssas oyunda, ən həssas oyunda oyun getməyə, yəni traktor bir qol vurdu, üçüncü qolunu vurandan sonra, hələ top yarı meydandan başlamamış, yəni oyun durmuşdu o zaman. Oyun dura-dura, traktorun bir oyuncusuna qırmızı kart verib və onu ixrac eləmək. Birbaşa qırmızı kart verib və onu ixrac eləmək. Heç bir dünyanın, heç bir müsabiqəsində belə bir şey görünməyibdir. Mən futbol analizçisi deyiləm. Futbolist deyiləm. Amma oyunun əvvəlindən diqqətim bu neydi ki, görək traktor nə eləyə bilər ki, ona penaltı tutsunlar, yəni onun əleyhinə penaltı tutsunlar və ya bir kart versinlər və ya bir ixracı olsun. Bütün diqqətim bu neydi ki, görək traktorun nəyindən bunlar istifadə edəcəklər. Traktor o bəhanəni verməmişdi. Traktor oyuncuları o bəhanəni vermədi davərə. Davər axtarırdı. Traktorun oyuncusu top ayağında ola-ola, nəftin meydanında, cərimə meydanının içində yerə düşdü, amma ixtar vermədilər, penaltı tutmadılar. Əgər o həmən hadisə traktorun tərəfində olsaydı, yəqin ki, traktorun əleyhinə bir penaltı tutacaqdılar. Yəni, o cür görünürdü. Bu davər açıq aydın Azərbaycanın qəhrəmanlığını Azərbaycandan aldı və İsfahana göndərdi. Bizim timimiz qəhrəmandır. Onun haqqını gözümüzün qabağında 2 saat bundan əvvəl yedilər. Və bu da bir millətin taleyidir həm də. Taleyimiz belədir. Dövləti olmayan millətin başına bu oyunu gətirərlər. Tarix bunu sübut eləyibdir. Dövləti olmayan millət həmişə bu oyunlara məruz qalar. Biz telefonumuzu indidən açıq qoyuruq. Söhbətlərimiz də devam edəcək. Hər kəsin sözü var, buyurub deyə bilər. Traktor oyunundan sonra diqqət eləsəz, oyunçular bayram tutdu. Traktorun oyunçuları bayram tuturdu. Niyə? Diqqət elədiniz niyə bayram tuturdular? Uduzan qəhrəmanlığını əldən verən oyunçular bayram tuturdu. Niyə? Rejimin oyunlarının biri də bu idi. Bulandquudan elan eləyiblər ki, Sipahan uduzub. Yəni, traktor bərabər də qalsa, birinci çıxır. Millətin qorxusundan milləti kontrol eləmək üçün bu şayəni yaydılar. Bulandquudan, stadionda. Biz də burada baxırdıq ki, niyə bunlar bayram tuturlar? Nə olubdu ki? Qəhrəmanlığımızı əlimizdən aldılar, bunun bayramı yoxdur. Niyə bayram tuturlar? İndi bəlli olur niyə. İran rejiminin özü yazıb. Vərziş 3-də yazıbdır, səhv eləmirsiniz. İndi keçib baxa bilərsiniz. Tək millətin kontrolu üçün yox. Vəxti ki, Bulandquudan tez-tez deyirlər ki, traktor bərabər də olsa qəhrəman olacaq, oyunçuları da ciddi oynamağa qoymadılar. Hətta 10 nəfəri də bizim oyunçuları qoymadılar ciddi oynasın. Bizimkilər fikirlədi ki, bərabər olsa qəhrəman olacaq. Əgər traktorun oyunçuları bilsəydi ki, Sipahan udur və traktor gərək uda, udmasa heç bir şey əldə etməyəcək, yəqin ki, bundan da yaxşı oynayacaqdılar. Hətta 10 nəfəri ola-ola da traktorun əleyhinə bunlar plan töhmüşdülər və elədilər. Hətta 10 nəfəri ilə də traktorun əleyhinə planlarını apardılar. Bilirsiniz, bizim millətimizin taleyi belədir. Dövlətsiz millət onun bunun ümidinə qalan axşam ac yatar deyə babalarımızdan söz qalıb.
dövlətsiz millət bu rəzalətlikləri görüb və görəcək. Traktorun müsabiqəsi bir tərəfdən gedir. Telefonlarımız var deyə mən görmürəm, qəbul edəcəm, amma traktorun müsabiqəsi bir tərəfdən gedir, gedə-gedə, amma sipahi pasdaran həmin ətraflarda rəzmayiş, nə bilim, keçirmiş ki, adamları biz necə düvərik, necə tutarıq, necə sındırarıq, necə başı nəzərik. İndi ondan da şəkillər qoyacaq bura, göndəriblər bizə. Bu, açıq aydın Azərbaycanın əlinin içindən qəhrəmanlığı alıb İsfahana veriləndən sonra da yenə də bizdən əl çəkmirlər. Biz Yunus Teybi açıldığı gündən dediyimiz sözləri yenə də təkrar eləməyə məcburuq. Bizə qarşı ədalətsizlik davam edəcək sonuna qədər. Bizə qarşı ədalətsizlik gözümüzün qabağında getdikcən çoxalacaq. Çünki millətimiz qalxıb haqqını tələb etmir. Biz haqqımızı tələb etməyənə qədər bu oyunlarla məşğul olacaq. Buyurun, bir telefonumuzu qəbul edək. Mən kompüterdə görmürəm telefon hardandır. Amma buyurun, eşidək sizi. Salam, Əhməd bəy. Səs çatır sizə. Xoş gördük sizi. Buyurun. Mən Rizəyim, Almanya'dan sizə zamanınızı ağıram. Hər halda mən də çox şədəliyəm ki, bu qəhrəmanlığı İran Federasyonu istədiyi təşkil, Top Federasyonu istədiyi təşkil əldən verdik. Amma bir tərəfdən də, Əhməd bəy, elə də narahat olmamalıyıq. Düz qəhrəman olmalıq, yəni qəhrəman olmağa icazə vermədilər, belə deyək. Amma bu bir tərəfdən millətimiz bir daha o qüddərəsini, səhən meydanını 100 mindən çox orada topladılar, milli şüarları ortaya qoydular. Bu özü də bir sevinç məsələdir. Topu utuzduq, amma milli hərəkətdə Əhməd bəy qazandıq. Aylardır biz o meydanı aşağı yuxarı 10 min, 20 minlərlə görürdük. 100 mindən fazla əzizlərimiz orada iştirak elədilər. Dünən axşamdan belə çadır qurdular, orada yatdılar, gəldilər, dəstək versinlər. Amma siz bəzən elə bir sözlər deyirsiniz ki, adam da qalır bir söz ortaya qoysun. Yəni, həqiqətləri siz ortaya qoydunuz. Tabu İran səsləndiyi ölkədə Azərbaycan yaşayır. Azərbaycan milləti yaşayır. Qadan alın, başvad olan millətim. Siz də mən, yalnız Əhməd bəy, siz də və millətimiz deyəm. Elə bizim taleyimiz bu olacaq. Hələ bu top meydandır. Elə başqa səviyyələrdə də belədir. Ta o İran xarab olmuş, İranda biz yaşayırıq, oranı özümüzə vətən bilirik. Heç şəkildə bizim başarımız olmayacaqdır. Amma bu gün millətimiz gəldi, Əhməd bəy, orada 100 mindən çox orada iştirak etdilər. Orada çox gözəl şəkildə milli şüarları təqdim elədilər. Əlbəttə ki, siz də onları əllərdə çatdığı da klipləri yayacaqsınız. O zaman şahid olacaq ki, millət topu utuzduq, amma milli hərəkətini bir daha qazandıq. Millət buradadır yəni. Sayın Əhməd bəy, biz ümitsiz olmayacaq. Olsun, nə olsun, indi bu federasyon bir oyun oynadı. O Andriyanı, Teymiriyanı boş yerinə bir qırmızı kart göstərdi. Onu at deyişir ki, o da oyunun siz baxsadəyə son traktorun oyunlarına Andriyan Teymiriyan topu dığırladan bir fərd idi. Bir insan idi ki, bir oyuncudur ki, orada oyuna qərar verirdi, oyuna bir hərəkət verirdi. Onlar bildirlər eynəsinə. Bir ona qırmızı verdilər. Ondan sonra penaltını tutmadılar. O da 3-1-ə qabaq olanda. Elə bizim Cavad bəy dəfələ demişdi, burada Sipahanı qəhrəman eləməyə federasiyonun fikri vardı. Onda bugün görürük ki, həqiqətən belə imiş. Heç narahat olmayın, Əhməd bəy, nə olsun, topla otunuzluq, milli hərəkətdə qazandıq. Məndən bu qədər yaşasın Azərbaycan. Mən də üzrlüyəm, mən də narahandam. Amma millətimiz orada, bu 100 minləri orada gəlib iştirak etdiyindən mən o qədər sevinirəm ki, və buna ümidəm ki, bu hərəkəti bir gün elə Təbrizin küçəl bazarında biz şahid olacaq. Bu millət ki, orada istirahımda iştirak edibdir, milli şüarları meydana təqdim edibdir. Bunu bir gün inqilab edib, öz əlimiz, öz başımız olacaq. Məndən bu qədər təşəkkür edirəm, zamana aydınız. Yaşasın Azərbaycan, sağ olasın. Çox təşəkkür edirəm. Əlbəttə ki, ayrı telefonlarımızı biz qəbul edəcəyik, amma traktor oyunu uduzmadı. Traktor oyunu uddu. Amma dövlət idi ki, traktorun əlindən deməli o oyunu aldı. Traktor udmuşdu. Dövlət aldı.
Mən bir xəbəri oxuyum. Əlbəttə telefonlarımız var, qəbulləyəcək. Xəbər iştibah bahis şod traktor sazan dər Təbriz cəşnə qəhrəmanı beciyirəndi. Bunu fikir edirəm ki, nəvəd yazıbdır, səhv eləmirəmsə. Dərhal ki, didar traktor sazı Təbriz və nəfti Tehran bağ nəticə təsavi sebəsi Betman Rəsid və suy digər sipahan bağ nəticə dober sef saypara şəkəstad və qəhrəman şod. Amma bazikunan və həvadaran traktor sazı pəs əz payan bazı şadi kərdəndi. Şadi bazikunan traktor sazı və həvadaran intim be in dəlil bud ki, banha eylam şode bud, bazı sipahan və saypa ba nəticə təsavi به پایان رسیده و با این نتیجه تراکتورسازی قهرمان شده است. به نظر می رسد این موضوع به این دلیل به تراکتورسازان اعلام شده بود که امنیت ورزشگاه حفظ شود و تماشاگران اقدام به شکستن صندلی ها نکنند. بویرون. دیدیمیز دوست چخت. اقدام به شکستن صندلی یخ. شهره که هیچ امیلیت زیده بو ملت. بو ملت دروب دولتتن جواب almalıdı. Nədən fəğanı gəlib bizim gözümüzün qabanı da buna ki söz yoxdur. Nədən bizim qəhrəmanlığımızı əlimizdən aldı? Traktor oyunu uduzmadı. Amma rejim sipahanı qəhrəman elədi. Traktorun yerini. Buyurun, telefonlarımızı bir-bir qəbul edəcəyik. Almandan buyurun lütfən. Almandan buyurun lütfən. Bəli, buyurun lütfən. Salam. Salam. Salam, Mehmet Bey. Hər vaxtın xeyir olsun. Yaxşı ki, verilişi qoydun, yəni gərək bir gün verilişi qoydun, əllərin var olsun və zəhmət çəkdiyin üçün. Onu deyə bilirəm ki, yəni dünyanın gözü qarşısında ən azdı bütün dünya gördü ki, bunlar nəinki Azərbaycanın heç haqququn rəsmiyyətə tanımaq istəmirlər. Azərbaycan futbol tamaşaçısının da istəyin, yəni bir xətər görürlər və Azərbaycan halkının əgər onunla bir şadlanacaqsa özünə təhlükə görərək, bilərək, yəni orada mən də Cünas TV-dən baxırdım. Orada yəni bu yəndə müciv verilişdə bərnama deyir, kartı verdi, deyir amma bəlli olmadı kartı nəyə görə verdi. Elə bil, nəftinkinə yəni, hələ o özü şəkli var idi ki, ağzından çıxdı, baxın yenidən, dedi ki, nəftinkinə kartı zərb verdi. Sonra özü də deyir ki, bəlli olmadı bu kartı zərbdi, niyə verdi bunu? Yəni, görsətmədilər də burada və dediyiniz kimi də burada, yəni, tamam, sosial şəbəkələrdə bu da eləmişiz. Orada deyiblər ki, Sipahan utdurubdur. Sipahan utdurubdur, ona görə də orada insanların hamısı şadlıq eləməyə başlayıbdır. Yəni, buna nə deyəsən, yəni, siz demişkən Azərbaycan xalqı, yəni, əvvələn bunu gördü. Ən azı, indi bütün Azərbaycan televizyon qabağında buna baxırdı, yəni, demək olar. İndi, yəni, bilsinlər, hətta dinçisi o sübdən axşama mənbərin qabağında donbalır, qalxır, yatır. Bir dənə gənclərin istəyi, arzusu, sevinci, şadlanmağı, o bir dənə topu idi, onu da razı olmurlar Azərbaycan xalqı. Ən azı öz zəhməti sayəsində, öz çəkdiyi əziyyəti sayəsində və istəyi sayəsində ona da nail olar. Onu da əlinə alırlar. Bunlar nə qədər irtidar və faşist bir sistem, bir hakimiyyətdir. Bunlar nə qədər hakimiyyətdədir? Azərbaycan xalqı ibtidai haqquqlarına çata bilməyəcək. Mən belə düşünürəm, ümid edirəm ki, Azərbaycan xalqı yəni bunu bilsin və bir dəfə öz təklifin bu sistemlə, bu ibtidai sistemlə öz təklifi roşan eləsin. Yaşayın, hər vaxtınız xeyirə qalsın. Çox təşəkkür edirəm. Yevlaqdan bir telefon qəbul edirik. Buyurun lütfən. Alo. Buyurun lütfən. Alo, Əhməd bəy, salam. Xoş gördük. Salam. Əhməd bəy, xoş gördük. Mən o futbola baxdım. Bəli. Mən neçə vaxt, neçə gündür bunu gözləyirdim. Elə düzdür, o başa düşə bilmirəm o adı nədir, o fars dilini. Bəli. O verişi başa düşə bilmirəm. Çox da belə mənim üçün çox belə məmmalı qaldı. Bu onsuz da bu işğalçı rejim bunu eləməli idi bu olsa da. Bu üçün işğalçı rejimdir bu. Bu üçün Türk aləmini, Türk mənliyini
imkan vermir, görmür. Bir olmalı da bu, bunun başka yolu yoktur. Azərbaycan azadlığından bağırıza varmalıdır. Mən bütün günü izləyirəm. Bütün günü günah sebebini, bax, kuruq, sütüksüzlükle izləyirəm mən. Ben vəziyyətləri vəziyyətən bəlliyəm mən. Mən, alo. Bəli, bəli, buyurun. Alo. Bəli. Bir də sizdən bir xahiş edeyim, mən bir xahiş edeyim. O Cənubi Azərbaycanın xəritəsini mən nətər əldə edə bilərəm? Çünki mən müəlliməm. Bəli. Onu mənə çox... Məktəbdə məndən çox tələb edirlər. Onu nətər əldə edə bilərəm mən? Xəttə durun, Efir otağa bəlkə yardım edərsə. Çox təşəkkür edirəm. Telefonlarımızdan Sarap. Buyurun, lütfən, Sarap'dan eşidirəm sizi. Sarap, buyurun. Alo. Bəli, buyurun, lütfən. Sarap'dan eşidirəm sizi, buyurun. Salam, buyurun. Salam, Əhməd bəy, salam. Hoş sağ olasın, təşəkkür edirəm. Mən o oyunçularımı deyirəm, ayaqları ağrımasın, onların ayaqlarından, əllərindən, güllərindən mən öpürəm. Bizim dərhiqət utuzmadılar oyunçularımız. Aldılar əllən və gərək dalıydılar. Fəqət mən təşəkkür edirəm o şəhristanlardan gəlmişdilər Ərafi Təbrizdən. Hətta Sərabdan, Ərdəbildən hər yerdən gəlmişdilər. Çadır da qurmuş orada. Bunda mən istəyirəm onlardan da təşəkkür, tamam təşəkkür eləyənlərdən təşəkkür eləyirəm. Fəqət istəyirəm o manqutlar ki, istəyirlər İran çabında qalala, İran içində qalala, onlar ayılsın. Özlərinə gəlsin. Bundan aşkar da ola bilər. Bundan aşkar ola bilər ki, adamın öz başına döyərlə. Doğru. Onlar ayılsın, təşəkkür edirəm. Gələnlər də biraz az danışsın ki, hamıya başlasın. Çox sağ ol, çox sağ olun. Çox təşəkkür edirəm. Bizə gələn məlumatlara görə oyundan sonra bir çox tamaşaçıları rejim tərəfindən tutublar. O cümlədən Möhsün Səfəri Xalxaldan olan bir həm soydaşımızdır, həm vətənimiz Xalxaldan Möhsün Səfərini tutub həbsə atıblar. Ona görə ki, köynəyin üstündə bozqurdun şəkli var imiş. Bozqurd da haram oldu, yəni xəbəriniz olsun. Da indi bozqurdla olanı da tuturlar. Bundan sonra bilmirəm, bəlkə bir ayrı çara tapılar. İstanbuldan buyurun, lütfən. İstanbuldan buyurun, telefonumuzu alırıq İstanbuldan. Səlamlar. Xoş gördük sizi. Səlamlar, Əhməd bəy, səsim var mı mənim? Buyurun, səsiz var, buyurun. Xoş gördük, Əhməd bəy, İstanbuldan mən Oktay zaman tuturam. Onsuz da mən belə düşünürəm ki, Azərbaycan xalqı olaraq siz bu oyunu uçduq. Çünki bir hərəkət olaraq 80 min, 90 min kişini bir statda toplamaq şansımız olduğu üçün biz bunu unutmuşuq. Bizim millətimizin bu qədər də futbolçu olduğunu mən traktor gəldikdən sonra düşünmürəm. Çünki bu traktor məsələsi sadəcə futbol məsələsi deyil, bir milli məsələyə dönmüşdür. Bir dərə biz internet üzərindən baxırdıq. Bu Teymur, yəni ixrac oldu, göstərmədilər. Yəni, orası bir mühkəm qaldı. Başqa paraqçı bunu niyə ixrac elədilər. O məsələ biraz aydınlaşmadı bizə. Mən düşünürəm sadəcə bu nəzərimi istədim verəm ki, biz hərəkət olaraq bu gün biz uçduq. Yəni, biz də birinci, ikinci gəlmək. Onsuz da Paris nə mənəsi bizə o qədər ilgili olmuş. Doğrudur, doğrudur. Bizim, mən elan edim ki, bizim telefonlarımızı İrandan blok eləyiblər. Yayım otağı eləyə bilsə, ayrı nümrələr qoysun pəncəriyə eləyə bilsə. Amma İsveçdən telefonumuzu qəbul edəcək. Bir dəqiqə ben bunu deyim ki, traktor hələ aparıcının dediyinə görə, sayının dediyinə görə 90 min nəfər vərzişqahın, yəni stadionun içinə yığmışdı. Ətrafındakı dərələr, təpələr dolu idi. Sainin və ya televizyonun aparıcısının dediyinə görə bir çox azərbaycanlı gəlib oradan gördülər ki, yer yoxdur, geri qayıdıb evlərindən televizyonla baxırdılar oyuna. Əgər bugün orada açıq bir meydan olsaydı, 200 min nəfərlik ora
yəqin ki, tamaşaçı dolacaqdı. Traktor həmişə odur tamaşaçısı ilə, tamaşaçıların ora gedib milli şüarlarını verməyi ilə. Söhbət buradadır ki, bir gün əlbəttə ki, traktor həm müsabiqəni uddu, həm milli faallarımız sözlərini dedilər. Bir tərəfdən də bəlkə də bu yatanları da oyatdı ki, görürsünüz gözün qabağında sizin qəhrəmanlığınızı əlinizdən alanlar. Dövlət idi ki, qəhrəmanlığı traktorun əlindən aldı, verdi sipahın əlindən. Yəni, dövlətə fərq eləmir. Kim olur olsun, ancaq traktor olmasın, Azərbaycan olmasın. Dövlətin də nəzəri bu idi. Onun üçün çox çalışdılar, həddindən artıq çalışdılar və müvəffəq oldular. Bir rejimin ki, əlində sistemi var, adamı var, davəri var, yəni məlumdur ki, o istədiyini eləyəcək. Amma bir də hələ inanmırdı bu məsələlərə bəlkə. İndi bugün görək, onlar inanacaqlar ya yox. Hələ bu günə, hələ bu dəqiqəyə qədər traktorun oyuncusunun nədən qırmızı kart verib çıxardıblar, bəlli deyil. De, elan eləməyiblər. Niyə? Səbəbini deyim. Çünki məsələ yox idi orada. İndi amma ona bu zaman ayırırlar ki, zaman alırlar ki, ona bir günah yontalayıb düzəldələr. Olmasa da bir şey düzəl, o yoxdur əlbəttə, amma bir şey düzəldəcəklər. Hətta əgər onun günahı da olsaydı, qırmızı xətt, qırmızı kart almamalı idi. Çünki oyun, müsabiqə devam etmirdi onda. Siz diqqət eləsəz, o adam qırmızı kartı alanda müsabiqə devam etmirdi. Hamı durmuşdu. Hələ gözləyirlər ki, oyun başlasın, başlamamış. Yəni, oyun durmuşdu gol yenindən sonra. Ona görə, ya deyəcəklər, bəlli də, ya deyəcəklər birinə yumruq attı. Çünki kamera görsətmir axı. Ya deyəcəklər birinə yaman dedi. Ya, nə bilim, bir şey bahanə eləyib düzəldəcəklər də görəcəksiniz. Bax, onun heç bir günahı yox idi. Amma ona bir yontalayıb, elə bir günah qoyacaqlar ki, gəl görəsən. Hər halda İsveçdən telefonumuzu qəbul edək, buyurun lütfən. İsveçdən buyurun. Alo. Bəli, buyurun lütfən. Salam, Əhməd bəy. Salam, buyurun lütfən. Yorulmuyorsunuz. Çok güzel program yapıyoruz. Çok sağ olun. Çok sağ olun. Ben de sizin diyeyim Mehmet Bey. Siz eğer baksaydınız İstiklal müsabakasıyla bu fasları dinleyiciyle gazetelerinde hiçbir haber yoktu. O zamanki terakki xeyrini olanda bunlar bir kelime de yazmadılar. Ama indi çıkın bakın görün ne yazılır ne bayram tutuldu. Bu belli de bayramdı. Bu belli de bunların şeyleri açıktı. Ama benim bir tane sizden başka görüşüm budu ki olabilirdi ki bu Teymuriyen Ermenidir. Bir zaman bu Ermeniler ben bunu düşünüyorum ki bu bahaneyi de oradan getirdiler. Hem Ermenileri bizimle şeylemek ya hem iki taraf bir taraftan da olabilirdi ki bunu bu şeylesin ki birine bahane versin ki tapabilmedi yani bundan şeylesin. Yani belki de dalda evvelde hazırlan. Bunu bilmir adam diye bilmir. Benim neticede ne varyant vardı. Bunu gerek Azerbaycanlıları futbolcu benim de şeyim yoktu futbolda böyle. Ki bu gerek itiraz olun da bence. İtiraz olun da bu da ne şeyde küçük seviyede büyük seviyede gerek itiraz olun da. Hala demonstrasyon olunacaktı çıkıp demeyeceği. Yani hem millet gerek itiraz eliye hem mesullar gerek FIFA itiraz eliyeler. Elbette ben o... Bunu gerek oturmuyorlar. Bəli. Oyuncunun... Bu Azerbaycan'da cevanları, kocaları, yani alimleri, ziyalısı içerideki vardılar. Bunlar gerek itirazdan ben abi desinler. Bəli. Axı, niyə gərək bir millət haqqı elə, niyə gərək bir oyuncuları haqqı elsin? Bir, ikincisi, üçüncüsü də məncə Azərbaycanlılar öz oyuncularına bu zamanda olsun, hər millətdən gəlir oynasın, gəlsin. Vəli, bəzi zamanda həssas verilir də gərək Azərbaycanın öz oyuncularından ola. Bəzi oyuncuları gərək zamanında qoyulmuyor oynamağa bu cür şeylərdə. Mən fikirləyirəm, burada bir dalda bir plan var idi. Bu planın neticede variantı var. Bunu bulmak lazım. Vaktinizi almıyorum. Çok sağ olun. Çok güzel program yapıyor. Çok sağ olun. Çok teşekkür ederim. Elbette bu oyuncunun meselesini... Çok sağ olun. Biz telefonlarımızı Almandan, Şamakı'dan kabul edecek. Yəqin ki, Güney'den de telefon rejim icazə versə gelecek. Ama yadımızdan çıkmasın ki, qolun birini Teymuriyen pas verdi, birini de özü vurdu. Yani ben gördüğüm kadar diyebilirim oyuncunun günahı var idi. Yani bilə-bilə istedi bu işi göre. Her halde o ihtimalı siz deyirsiniz, bu ihtimal kimi qoyaq qalsın. Ama mesela buradadır ki, burada rejim idi ki, istemirdi traktor
qəhrəman olsun. İstəmirdilər. Rejim dünəndən bütün Azərbaycan şəhərlərində Tehrandan, oradan, buradan neyru yığmışdı ki, şəhərlər dağılacaq, gəlin, hazır olun və s. və s. Ona görə diqqətli olaq. Ərdəbildən yazır, görək inşallah Ərdəbildən telefonumuz var. Ərdəbil Şamaxı Alman. Buyurun. Salam, Əhməd ağa, səsim var. Xoş gördük sizi, buyurun, səsiz var. Sağ olun, sözü. Dedim onu deyən futbol verəndə Ərdəbildə əslən qoldan bərqləri aparmışdılar. 2-1 biz qabaq idik, sonra bərq gələndə gördük ki, 3-3 olubdur. Onu istədim ki, deyəm sizə. Təsadüfdür də, o da təsadüf. Bəli, yəni o da. Təşəkkürlər. Buyurun, Şamaxıdan sonra Almandan eşidəcəyik. Şamaxıdan. Axşamınız xeyir. Hər vaxt xeyir. Mən Şamaxıdan sizə zəng edirəm. Bəli. Mən öpürəm sizi birinci bağrıma basıram. Sağ olun. Siz bu boyda zəhmət çəkirsiniz. Mən özüm Persepolislə oyuna gedmişəm məxsusən. Bəli. Məxsusən mən gedmişəm Persepolislə. Keçən yox, o bir sil baxmışam. Mən görmüşəm o fasların, sovinist fasları. Yəni, mən Təbrizdə yox, baxmışam. Əhməd bəy, Azərbaycan qalib gələcək. Azərbaycan bir olacaq. Azərbaycan bitəb olacaq. Mən buna inanıram. Mən birinci xarici pasportum alanda Təbrizdə gedmişəm, ikinci Dərbəndə gedim. Mən yaşasın Azərbaycan deyirəm, yaşasın traktor kimi deyirəm. Azərbaycan bir olsun, paytaxtı Təbriz olsun. Mən şuarları qulağımla eşitmişəm, görmüşəm. Mən fəxr edirəm və sizə, sizin televiziyona minnətdarlığımı bildirirəm. Çox sağ olun. Çox təşəkkür edirəm. Başqa telefonumuzu qəbul edirik. Almandan nömrə 8. Buyurun, lütfən. Bir tərəfdən də, bəlkə də bu yatanları da oyatdım. Almandan buyurun, lütfən. O biri telefonumuzu alaq. Almandan buyurun, indi eşidirəm sizi. Alo. Bəli. Alo. Əhməd bəy, bu pastadan işi əgər geçən dəfədəki istiqlala eləyə bildi bizim traktorumuz qolubura, o deyirdi, İspanis deyirdi, ya indi aralarında bir ixtilaf vardı istiqlal. Onlara deyək ki, biz istəsək səni qolubura, istəməsək yox. Ya onu görsətmək istəyirdi, ya da ki, bir fürsat verirdi ki, bəli, biz istəsək yenəcək traktor edə bilər qəhrəman olurlar. Amma qoymarıq. İndi dünyanın həlində o mübarizə olan yerlərdə biz görürük ki, xalq, yəni mübarizə elmər, direnənlər əslən tamam rabitələrini, bu cür rabitələrini, məxsusən baş rabitələrini kəsirlə beslə o rəqibləri ilə ki, milləti daha çox onlara olan qabağında qışqırsın deyəsələr. Daha çox mübarizə çalışsın. Biz yetsək olanla oynasaq, utulsaq da, utulmasaq da arada bir rabitə qurulur. Bu rabitələri tamamən kəsməmiz lazım olanla. Bəli. Cavabı da olan budur ki, dəstən oynamayaq olanla. Təşəkkür edirəm. Bəli. Mən təşəkkür edirəm. Almandan bir telefon daha alacaq, amma həm vətənlərimizin diqqətinə. İndi vərziş 3-də bir xəbər yazılıb, mən onu sizə oxumaq istəyirəm. Tehranın, İranın televiziyonunun 3-cü kanalın xəbəridir. Yazıbdır ki, Beqozarı ki, vərzişi, bir traktor qoftan qəhrəman şov deyil. Traktora deyiblər, qəhrəman olubsuz. Beqozarı ki, vərzişi isə traktoru yaxı ki, səbəriyə kəz nəftçi lobudan, dobar zərəbatı qorbani və padvani məqlubi həmələtı nəftçidən və ba in تیم به تصاویر رضایت دادن. نکته عجیب اما این بود که به بازیکنان و کادر فنی گفته شده بود که بازی سپاهان و سایپا با تصاویر دو بر دو به پایان رسیده و آنها هم به طرز عجیبی در دقایق آخر به اداره کردن بازی پرداختند و بعد از سوت پایان هم جشن گرفتند. گردوز؟ بخم بیر تیم نن اوینام özleri yazır ha bunu. Bir timlə oynamaq budur. Timin kadri fənlisinə, yəni və oyunçularına deyiblər ki, Sipahanla Saipa bərabər olubdur. Siz də yəni tim traktorda bərabər olsa o qəhrəman olur. Traktorda bərabərliyə çalışırdı. Axır dəqiqələrdə heç qol vurmağa çalışmırdı. Bu da bir zərbə. Bunu kim deyibdi? Gördünüz? Rejim vaxtı ki, istəsə birinin qəhrəmanlığını ala,
hər zatdan, hər şeydən istifadə eləyəcək. Traktor 10 nəfərə də yenə qol vura bilərdi onlara. Amma vurmadı. Çünki ehtiyac bilmədilər. Dedilər ki, biz qəhrəman oğulsuz da qol vurmağa ehtiyac yoxdur. Fəqət qol yeməyək. Halbuki bilsəydilər ki, Sipahan udubdu və ya udur, daha yaxşı oynayacaqdılar. Amma oradan da bir zərbə vurdular. Buyurun, Alman Ərdəbil və Almandan telefonumuzu qəbul edəcək. Ərdəbildən buyurun, lütfən. Ərdəbildən buyurun. Salam, Əhməd bəy. Axşamınızı yorulmayasınız. Hər vaxtı seyir. Mən onu deyirəm ki, Azərbaycan gəncliyi hər zaman qəhrəmandır. Onun traktor da hər zaman qəhrəmandır. Qabağdan bəlli idi bunlar, yəni, bilməyəcəklər, yəni qəhrəman olmağa. Ona görə Azərbaycan hərəkətinin, yəni dinamik qüvvəsinin birinə təbdil olub Amma biz hər zaman o ümidimizi, hərəkətimizə, öz kimimizə saxlayırıq, bəli. Bəli, buyurun lütfən. Daha sonra geliyəcəyik. Daha Azərbaycanın cavanlarına işq olsun, sağ olsunlar. Yəni, düğünləri gəldilər. Təşviq elədilər. Bunu fars başçıları bilsin ki, yəni bu cür mane törətməklə, yəni bizim bu hərəkətin qabağını alırlar. Hər öz kimimizi yəni yalnız bıraxmayacaq. Traktor artıq Azərbaycan hərəkətinin bir sembolunu təbdil olub. Sağ olun. Bir də qızım da şey demək Buyurun. Traktör her zaman qəhrəmandır. Sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Almandan telefonumuzu qəbul edirik. Buyurun lütfən. Almandan. Salam, sayın Əhməd bəy. Çox üzrlü sayın ikinci namazı arıram. Mən unutdum bir təşəkkür edirəm sizdən və hörmətli Rauf bəydən ki, Chicago zamanı saat səhər 4-də, 5-də yuxunu özünə haram etmişdi və traktorun oyunlarını canlı şəkildə biz xaricdə yaşayanlara yaymağa çalışırdı. Mən dərin şəkildə Cənab İzdan, Cavad bəydən, xüsusiyyətlə Rauf bəydən burada təşəkkürlərimi bildirmək istəyirəm ki, əlləri ağrımasın, biz də ümid edəm ki, qardaşımız rəhmətlərinə bir gün qulluğunda olub cavab verə bilək. Mən bunu demək istəyirəm. Mən də kədərliyəm, siz də kədərlisiniz, hamımız kədərliyik, amma bir tərəfdən millətimiz özünü necə 100 minlə təqdim elədi, ona da sevinməliyik. Təşəkkürlər, hörmətli Rauf bəy, yaşayasan ki, yuxu öz və haram elədin, biz qurbətdə yaşayan Azərbaycanlara traktorun oyununu canlı təqdim elədin. Məndən bu qədər yaşasın Azərbaycan. Sağ olasınız. Təşəkkür edirəm telefonunuzdan. Bir xəbər ki, oxudum, bir traktor qofdan qəhrəman şov deyil, vərzişisə yazıbdır. Onun o xəbərin devamında yazır, dər nəhayət yazır ki, anha dər ozu şadi cəhdişan rə qət kərdən və dər dərin ləsəcə və vərzişka həm təğyir kərd və barani əs səndəli bə səmt zəmin pərtaf şod. İn əsəbaniyyət əlbəttə təbii bud, çün traktor sazi in bar timi şahistə idaş və vaqəm fasilə besiyar kəmi ta qəhrəman idaş. Dər nəhayət Mürur səhni ixraz Teymuriyan nişan qahət dad ki, aya Əlirza Fəqani şahistə intiqadhay pəs əz bazi budə ya nə, o dər payan qayılı yeksərə suy həvadaran traktor mordu tohin qərar girib. İn macera dər nəhayət monzər bi məslum şodən çən təmaşagər şodə ki, umidvarim bi bozorgvari həvadaran traktor həmə çiz bi xubi və xoşi bi payan birəsəd. Yəni, bu xəbərlər bizim xəbərimiz deyil, farsların özlərinin yazdığı, İran televiziyonunun özlərinin yazdığı, Kanal 3 televiziyonunun vərziş kanalının yazdığı xəbərlərdir ki, görürsünüz, hələ yarım saat keçməyib bu oyunun qutarmasından təğəllüblər bir-bir üzə çıxır. Saxtakarlıqlar, fırıldaqlıqlar, oyunbazlıqlar, Təbrizin qəhrəmanlığını əlindən rejim necə aldı, İsfahana verdi, hamısı bir-bir özlərinin tərəfindən hələ üzə çıxır. Hələ biz Təbrizin əhalisinin, müsabiqədə olan əhalinin, Azərbaycanın müxtəlif şəhərlərindən o stadioma gedən əhalinin gözüləri ilə gördüklərini hələ biz eşitməmişik, yazmırıq, danışmırıq, videosunu yaymırıq. Hələlik farsların xəbərlərinə görə təqəllüb olubdu xirtdəyə qədər. Buyurun, Almandan bir telefon daha qəbul edək.
Buyurun Alman'dan eşidir size. Selamünaleyküm. Selam, buyurun lütfen. Yorulmuyorsunuz. Çok sağ olun. Ben konuşuyorum. Buyurun lütfen. Bunu diyeyim ki rejim futboldan çok korkuyor. Tamaşaçılardan korkuyor. Andranik Temuryan. Heptat. Medli oyunu var. Ve bunlar hemşe bu tamaşaçılardan korkup diye. Ahırda da Ferdosi Pür gelip diyecek ki eş nağacın, eştebahı daveriydi. Eştebahı daveri hem cözvi az futboldi. Bunlar hemşe futboldan korkup ve alan Perspolis İstiklal Tehran. Bu iki tane tim, bu Tehran'ın timin tamam sepah alıp eline koymaya şirket ilerler ve istemeyler bu iki tim kahraman olur. Niye? Korkuyorlar ki her defa 100 bin tamaşaçı gelecek. O 100 bin tamaşaçı da hamı muhalifdi. Bilisleri bağırlaştırırlar, koymuyorlar ve hamı şey o zarlarındadı. Sazımanı lig Esfahanı'dı. Lige ki siz bakarsınız, indiyenecek 4-5 oyun اشتباه داوری به نفع سپاهان اولو نیای استقلال پرسپولیس تراکتوری اولمه و تراکتوری در بو برنامه بیجخ لر که تماشاچی گل میه بولار گرخه بو تماشاچی لردان مزاهی موردونم سیزا آرزی و مفقیت ایلیم ایراکتان بیر تلفون قبول لیه که البته رژیمین özünün dediğine göre ایراکتان تلفون قبول لیه رژیمین özünün dediğine göre اله دیل بویرون لطفاً Buyurun. Lütfen. Alo. Buyurun. Eşidirik Irak'tan. Ahmet Bey yorulmuyorsun. Çok sağ olun. Ahmet Bey, ben Irak'tan geliyorum. Ben bir Azerbaycanlı olarak bir günleri futbolu izledim. Futbolu düğünleri izledim. Günah TV'den gördüm. Nahak yere bir tane cami Azerbaycan'ın elinden aldılar. Ve verdiler Sipahan'a. Onu Azerbaycanlı olarak bütün Azerbaycanlılara İstiyorum bunu söyleyeyim ki dayı ayılın 1385'deki 30 ki cereyanından bugünkü cereyan daha yüksek bir tohum da Azerbaycan milletine. Necə eyle milletin içinde bir tane canı alalar verirler Sipahana da ayıl Azerbaycan milleti. Ayıl yaşasın Azerbaycan, yaşasın traktör. İnşallah ki sağ olasın. Menden bu kadar sağ olasın. Mən də təşəkkür edirəm telefonunuzdan. Hər halda görünür ki, bizim telefonlarımız Təbrizdə, Güneydə blok olubdu. Ərdəbildən bir dənə telefon gəldi. O biri telefonda Ərdəbildən olan telefon Ərdəbilli idi, xaricdən zəng eləmişdi. Ondan sonra telefonlarımızı İranda blok eləyiblər. Bəllidir. Amma mühüm deyil. Yəni, rejim Günas TV-nin telefonunu blok eləməklə öz eybinin üstünü örtməyəcək ki, bu millət televizyonda deyil, Facebook'da, sosial şəbəkələrdə, internetdə sözünü deyəcək. Bu oğurluğu bunlar gizlədə bilməyəcəklər. Açıq, aydın İran rejimi Azərbaycanın əlindən qəhrəmanlığı aldı və İsfahana göndərdi. Yəni, burada heç bir şəkkimiz yoxdur. Özləri yazırlar artıq da. Özlərinin dediyinə görə təqəlliflər çıxır üzə. Buyurun, Türkiyədən bir telefon qəbul edək. Buyurun, lütfən. Bəli, Türkiyədən. Buyurun lütfen. Salamlar Ahmet Bey, yorulmayasınız. Ben azından Türkiye'den zenciliyim. Hoş gördük, buyurun. Bu traktörün oyunuyla bir çoklu bağlı yani haberler vardı ki, biz herhalde bir millet de haberi vardı. Bu traktörün oyunu bir mesele oldu. Gerçekten bir faşistlerin, bu İran rejiminin hakimiyetinin, yani böyle bir şey diyeyim ki, bir tane ok olmuştu ki bunların gözüne batırdı. Ve ona göre bizim milli faallar da kesinlikle yani bunu kabul etmişler. Bilirlerdiler ki bunu traktöre vermeyecekler. Bu şampiyonluğu hiç zaman Azerbaycan olarak bize vermeyecekler. Ve ona göre de onu ispat ettiler. Ne de ispat ettiler? Oyunu başlamadan önce haberlerde haberler geçmişti. İçeriden gelmişti ki bize güneyden gelmişti yani. Belliydi. İran rejimi intizamı kuvvetleri. Öncelik o tamaşagerler, onlar ki taraftarlar ki gitmiştiler stadyuma taraf. Bunların önünü kabağını almıştılar. Önce dediler ki stadyumun geri doludur. Önce buradan başlarlar. Evvel buradan başlarlar. Stadyumun geri doludur, daha zerfiyeti yoktu diye milleti kaytarmaya çalışırlar. O milleti ki hardan gelmişler Tebriz'e?
Güney Azerbaycan'ın dört bir yanından gelmişler. Muğan'dan tuttu Urmiye tarafa. Sunduz'dan gelmişler. Ta merkezi Tehran'dan bile, Kerec'den, Eraç'tan bile, Kum'dan bile milletimiz sökülmüştür Tebriz'de. Ve Hamlı da kahramanlığımız, şampiyonluğumuzu geçmiş tutacaktılar orada. Ama o oyunun içinde gördük ki ne de bir oyun başladılar Güney Azerbaycan ve Traktör'ün aleyhine. Bu 63. dakikada Andranış Teymuriyanıç itiraz ederler. Kırmızı kart verdi. Ve galip müştesi, ilginç tarafı budur ki televizyonda baka baka hiç onun o ahiste sahnesini tekrar göstermedi ki Andranış Teymuriyan ne için itiraz olundu oyunla. Bu bir tarafı geldiğini. Sonunda da öyle bir tehdit edildiler ki Güney Azerbaycanlılara. Oyun bittikten sonra bizimkiler oyunun vesatında, oyun bittikten sonra kaçtılar ki hamı tercih edildi ki. Yani bizler için çölde bakırız, eşlikte, güneyden hariciyiz. Televizyonda bakırdık ki bunlar niye şartlı böyle, sola belli oldu ki. Bunlara demişler, Sipahan'ın oyunu İsfahan'da 2-2'ye kalıptı beraber. Bu neticeyle Traktör şampiyon olur. Ona göre bakın görmece bizim milleti bunlar tehdit edirler ki. Hatta biz o televizyonda görürdük ki baş tarafta bunlar Sipahan tarafı oyun bitmişti ve Traktör'ün neticesini gözlerdiler. Ama göz ne kadar yazıklar olmuş ki bizim hele içimizde ya Tebriz'in ortasında yani göz ne kadar bir oyun başlamışlar ki bizim o adamlara değilmemişti ki İsfahan'ın takımının timi orada 2-0'a kabaktadır. Ve 5 dakika buzu şenli etmişler. Ondan sonra içeride de bir herhalde bir karışıklıklar olmuş falan olmuş. Ve yeni haberler gelir ki indi dostlarına haber verirler içeriden. Ele bil ki tutulanlar da vardı içeriden. Kesinlikle vardı. Ne bahanesiyle? Kırmızı köynek giymişler. Bozgur köyneler giymişler. Bozgur işareti etmişler. Yaşasın Azerbaycan demişler. Ve Türk olarak bunları yakalanmışlar. Bu rejim, İran rejiminin hakimiyeti bu oyunu her zaman bizim başımıza getirdi ve yine de getirecek. Ama bir tane bir nöşte, bir buradan bir nöşte aldık ki, ben bu harici olanlar ile içeride olanlar da hamı bunu geçer anladı ki. Bildik ki birliğimiz her zaman olabilir ve olacak da bir gün. Bu gün ispat ettiler ki Güney Azerbaycan halkı her bir Azerbaycan'ın her bir meselesine göre birleşecekler. Ve birleştiler de bugün bunu ispat ettiler. Bugün gördük ki Güney Azerbaycan'ın dört bir yanından Tebriz'e, Boza Tebriz'imize toplaştılar. Tehran'dan bile, Kum'dan bile, Eraç'tan bile, Save'den bile her taraftan Tebriz'e toplaştılar. Ve biz bunu kazandık. Bu tarafından diyelim ki kazandık. Birleşmeyi kazandık. Ve birleşmeyi bugün bir tecrübe eledik. Ve inşallah bir gün büyük bir birliğini yaşayacağız. Ve tekrardan istediklerimizi, haklarımızı bu Fars rejiminin hakimiyetinden elinden alacağız. Ve inşallah bir gün tezgahlar bağlantısı olacağız. Benden bu kadar, sağ olun. Sağ olun. Teşekkürler. Ben Tehran'dan bir telefon kabul edeceğim. Sonra Alman'ı çeteceğim. Tehran'dan buyurun lütfen. Selam Azerliyan. Hürmetli tanıştığımlara. Hoş gördük sizi. Ben Azerliyan'ın mesleki... O zamandan ki Karabağ Azerbaycan'ın ayrılığı Azerbaycan bir günahsevini düzeldirdi ki Erdim Erdin'e meşgul ediyor. Azerbaycan kaçan bilebilir. Vakti Karabağ'ı ayırabilmeyi. Bir dakika. Bugünleri traktör ve Neftin oyunundan danışırıq. Traktorun haqqını necə yedilər? Siz Qarabağı gətirib bura nəyə salıbsınız? Hələ yox, səndən sual soruşuram. Da mən siz dedim. Səndən sualım budur. Bir dəqiqə. Sənin özünü türk bilirsən, türk. Türksən sən. Bəli, buyurun. Sənin haqqı bu günləri Təbrizdə yedilər. Qarabağı boş ver. Sənin haqqı yedilər Təbrizin müsabiqəsində. Mən Ərdəbildənəm, mən dair yerdən, dağdan, bağdan gəlməm. Mən də Ərdəbilliyəm. Səndən sual soruşuram. Sənin haqqı yedilər, sənin vicdanın, şərəfin heç narahat olmur ki, gözünün qabağında sənin əlindən qəhrəmanlığı alıb verələr İsfahana. Sən gəlib burada dağdan, bağdan nə danışsan? Get özünə ayrı bir oyun tap lütfən. Almandan buyur lütfən. Almandan. Alo. Buyurun lütfən.
Ahmet Bey indiki de İran'dan bağlayıblar. Dedim ben bir fırsattan istifade edeyim. Gene bir ben, yok İran'dan ile bu durum bağlayırlar da. Gelsin ayrı söz. O için ben Almanlar dedim bir telefon edeyim. Ben. Bu evvelin defa der ki İSİPAH ya da İran devleti bizim hakkımızı alıp falan versin İsfahan'a. Metronun pulu ki bize ayrılmıştı. Ormaya vermedi İsfahan. Bəli. Ondan sonra bizim millet gel bilir ki bu oyunlar futballar filan Behmet'den her demek vardı. Bizim inkılabın müsaçınıdır. Kümenidir. Biz bunları geyhamızı koyak kenara. İndi ya Azerbaycanlılar bunu kabul edilirler. Ki bak sifahlara ben üzümü tuturam onlara deyirəm. Siz gayret deyin siz Azerbaycanlılara deyirəm ben. Siz eğer bunu kabul edebilirsiniz ki tipa ürünleri İran'da ne kadar mevadi mukadder var olan hamısını verir. Siz bu tür pislik bir kasatçılığı kabul edebilirsiniz. Kabul edebilirsiniz ki yanında gelip de hakkımızı, futbol hakkımızı alala verele sipaha filana. Eğer kabul edebilirsiniz ki hiç daha. Mesela da size farz olmuşuz da. Teşekkür. Çok teşekkür ederim telefonunuzdan. Kazan'dan buyurun lütfen. Kazan buyurun lütfen. Aha. Buyurun lütfen. Alo. Buyurun lütfen. Bu oyuna baktım ben traktörün oyununa. Ben. Az kaldı yön pastası kardeşim. Kazandan zeng edirəm. Eşidirik sizi. Danışırsınız, sessiz yayılır. Buyurun. Mən onu size Həftələr Xaqaninin bir cümləsiylə deyim. Ben. Yaxşı dediniz, öz devleti olmayan deli olar. Həftələrdin Xaqani deyibdi ki, ağlamaqdan bir şey çıxmaz. Sil gözlərin yaşını ki, al təkidi əz zəhəkin başını. Zəhək zalim padişah olub. Axırda bir dəmirçi onun başındır. Bəli, bizi onlardan heç bir yaxşı şey gözləmirik. Gözləməyə də heç bir haqqımız yoxdur. Həmişə haqqımız da tapdanacaq. Bəli. Doğrudur. Çox təşəkkür edirəm telefonunuzdan. Sağ olun. Fransadan buyurun lütfən. Fransa'dan buyurun lütfen. Fransa'dan. Selam. Buyurun lütfen. Selamun aleyküm. Hoş gördük. Buyurun. Ahmet Bey, teşekkür ederim birinci sizin zahmetlerinizden. İkinci, istedim arz edeyim ki, fasların bir şehri var diyorlar. Adu şəbət səbəbi xeyrəcər xuda xahat. Bəli. Bunlar indi bu işleriyle öz mahiyyətlerin daha danışan verdiler. O, məndən qabaq danışan dostumuz çox yaxdı dedi. Bunlar ikinci tohini, yəni Azərbaycanın demək olar millətinə tohin elədilər. Bunlar yalanları ilə bizlərə ən böyük tohini elədilər və bizləri demək olar ki, lağ elirlər, məskər elirlər yəni bu işləri ilə ki, və biz bunun müqabilində utmadıq. Biz yenə o yatanlara, Beqoğlu dostumuz demiş, manqutlara, dərs olsun ki, bu çapların çərçivəsində bizə nə təmiz oyun var, nə bizə demək olar bunlarla bir əməkdaşlıq imkanı var. Biz o zaman futbolda da eləyə bilirik ki, bizim özümüzün külək oradan idarə eləsinlər. Bizim özümüzün kanallarımız olsun. Mən hələ bunların altında, bunların hegemonusunun, bunların demək olar rəhbərinin altında biz oynasıq, bu paralardan bizim başımıza çox gələcəkdir. Amma biz bugün utuzmamışıq. Yəni, əslində biz utmuşuq. Bunların nümrəsinə bizim ehtiyacımız yoxdur. Bunların hərəkətlərinə. Amma o tohin işi bizim millətimizə eləyiblər, millət özü bunlara cavab verəcək. Mən inanıram buna, millət cavab verməlidir bu məsələyə. Çox sağ olun, mənə vəxt verib duzda görə. Amma o tohin işi bizim millətimizə eləyiblər, Alo. Alo. Mən efirdəyəm. Sizsiz, üzr istəyirəm. Elə bil mən özüm mikrofonumu kəsmişdim, özümə danışıram. Salam, Doktor Süleymani, buyurun. Amma yeri var bizim bu traktor timimizə təbrik deyim mən buradan. Elə bizim qəhrəman və elə bu İranın beistilah başqalarının qəhrəmanı bizim traktordur. Mən təbrik deyim. Bu sezonu bu fəsli qəhrəmanına oynadılar. Camın elə mühüm deyil bizim dostumuz Almanla dedi, cam elə mühüm deyib, qəhrəmana oynadılar Tehranın onun rususul timlərin ki, istiqlal olsun, nə bilim, Tac-ı Kəbir olsun, nə bilim, Əmir Qələnoyi Kəbir olsun və o birisi olsun, ikisinin də belin sinində utdular
bizim elə Azərbaycan millətinin, Türk millətinin qəhrəmanıdır bu traktor və mən də təbrik ərz edirəm burada. Burada yazayırlar, özləri yazayır, İsna yazayır, İsna əgər oxusunuz, yazayır ki, 87-ci dəqiqədə, 6 dəqiqədə izafə verdilər, ki, təribən 10 dəqiqədə tamam internetləri və cadları üçün pəxş eləyir daxı burada, oyunların hamısını pəxş eləyir, qət elədilər. İnternetdə qət elədilər, televizyonda qət elədilər, hamısını qət elədilər və Təbrizin məsullarına, o Qadri Fərnisi də dedilər ki, İsfahan 2-2-yə müsavi elədi. Axırda onlar qol vurdu. Bu cür olacaq yani. Və indi gələk Nəmənənin, bizim Teymuryanın. Teymuryan çox ürəklə oynaydı, traktor oynaydı, çox da bir sədaqətlə oynaydı, çox da zəd oyuncudur. Niyə bunu çıxartdı? O cür ki, bunlar yazıyırlar ki, quya davərə etiraz eləyibdir. Heç etirazı da məlum deyil. Əvvələn davər olsaydı, oxub etirazla qırmızı kart verməzdər bir dənəcə. Tazə Teymuryan o cür bir oğlan nə döyəsilən, məsələn, bir Yaman ya filan ya filan ya zatlara filan. Bunların qabaqdan planı budur. Hindi bizim qəhrəmanımız traktordur, mən sözümü xülasə eləyim, qısarıyam. Və beləliklə, Fars milləti ilə bizim millətin tutmayacaq. Şikafımız, bestila, aramız, get-gedə əmixləşək və Fars milləti də, Fars hökumət də bunu bilsin. Azərbaycan milləti bunların hamısını yadında saxlayın. Və dünyanın da məntəqələrində ki, vəziyyəti qarışək və Fars hökuməti də bilsin ki, Azərbaycan öz yolunu gedəcək. Sağ olasın, Əhməd bəy. Çox təşəkkür edirəm. Doktor Süleymani, Almandan bir telefonumuz daha var. Buyurun, lütfən. Almandan buyurun. Eşidirəm sizi. Almandan buyurun. Alo. Ahmet Bey, yeniden salam. İcazı versen, o Cumhur-i İslam'ın o paslarında ben iki kelime sözüm var, onu diyemem abi. Hatırlayam, Cünastivi'nin arşivine baktım. Azerbaycan Cünastivi yaratsa sana bir zərəli çıkmaz. En azı Ermenistan senin inandığın Allah'ın məscidində, Cüddin Aslıvinin arşivində Cün Aslıvi göstəribdir. Bax günə. Doğuz taxlıydı orada. Orada teştin ətrafına doğuz nələr eləyibdir. Ona sən qızmışsan. İndi gəlib Azərbaycanın ələni oraya yığılan 200 min insanın, milyonlarla Azərbaycanın şuuruna tohin olub. Onun ibtidai haqqının əlindən alıb, sən bax tapıbsan, gələsən ki, bu məsələni ortaya qoyasın. Əgər vicdanın, insafın və rəyadətin vardırsa, özünü Azərbaycanını bilirsənsə, keysiyyətin vardırsa, heç olmasa bir özün kimi, yəni insan kimi, özü direkhor görmə, mundar olma gələn, leşyən olma gələn, adam kimi, yəni şərafətin olsun, vicdanın olsun, leş yeməklə yaşamaq insan üçün ən rədil bir şeydir. Adam kimi fikirdək dinən özü qoy qabaqla, vicdanın qoy qabaqla. Oraya gələn insanların hamısının haqqıydı o ayıqlandı. Sənin kimi şərəfsizlərin, leş yeməklərin ucbatından o haqq əlindən çıxdı. Və özü insan olsan düşünəsən, ondan artıq sənin bir ləyaqətin yoxdur, mən ondan artıq sənə bir insanı sözləyəm. Ona görə ki, tam vırma. Cünastivə 30 milyon Azərbaycan xalqının səsidir, varlığıdır. Ayıqlanmış Azərbaycanlının hər şeyidir. Burada deyilən sözüdür, nəfəsi düzgün. Gözünüzün qabağında haqqı yenibdir Cünastivədən sonra heç kim bir yerdə onun haqqında yazmır, göstər. Cünastivi odur. Cünastivini heç kim yaratmayıb, Cünastivini xalq yaradıb, onu da o xalqın oğlu yaradıb, Əhməd bəy kimi şərəfli bir insan zəhməti ilə Cünastivi xalqın üzünə çıxıbdır. Təşəkkür edirəm. Sağ olun, təşəkkür edirəm. Rusiyadan bir telefon daha alırıq. Rusiyadan buyurun, lütfən. Salam eləkim, Əhməd bəy, salam eləkim. Dünən nəsə çox təbrik elədim. Elə belə gözlənməli idi bu məsələ. Mən elə bilirdim ki, farslar bu oyunu oynayacaqlar. Farsların oyunları olsun da maskası hamıya millətimiz bilsin, ayırsın, görsün. Farsların maskaları İslam şiadı ilə yalanlar, nə bilim, cüzdə oyunlarla bizim millətin başına oyun gətirir. Nə qədər bunların köləsi olacaq, nə qədər bunlar, bizim başımız bunların təpiyin altında olacaq.
30-40 milyon milletin bir tane hakkı hübubun hepsini taptaladılar. Taptayıblar, taptayacaklar da. Oyanmayan oyansın, oyanmayanlar oyansın, oyanlar oyanmayanlar oyansın. Böyle millete olmayan devletin günü bugündür. Kul günü, kölelik günü, böyle olur. Bak böyle, böyle bunlar da kısa olur. Bir tane de söyledim, bir tane de sual demek istiyorum. Ay Mehmet Bey, olabilir mi ki o Andranik, o Ermeni, o Farslaraş diye. Ben bilmiyorum, ben onlardan o Ermeni milletinden benim hiç bak onlara itikadım yoktur. Protos fikrimi değilim. Demeyim bunu. Milletimiz ayırsın. Sağ salamat, yerle beni bağışla. Çok teşekkür ederim. Yine de benim şahsi fikrim budur ki, öyle değil. Çünkü adam özü bir gol vurdu, o birisine de pas verdi, o da gol vurdu. Yani bu eleyebildiğini etti. Yani bir insaflı olmalıyız. Ben de inanmıyorum ama herhalde görüntü başka şey değil. Yani biraz insaflı danışsak. Burada ayrı oyuncunun, onun bunun boynuna yıkmak lazım değil. Bu işi gören rejimdir. Bize indi haber gelir ki, Təbriz'in müxtəlif yerlerinde vəziyyət gərgindir, millet xiyabanlardadır. Bunun için biz verilişimizi indi İngiltere'de bir telefonla alandan sonra ara verəcəyik. Normal programımıza qayıdacaq, amma stüdyoda oturmuşuq. Lazım olursa yeniden canlı olarak stüdyoya qayıdacaq və televizyona qayıdıb və məsələni söhbət eləyəcəyik. Bu məsələ sabah da danışılacaq. Yəqin ki çox ciddi bir haqsızlıq olubdur və Azərbaycan xalqının bizim ən çox məni incidən ən çox budur ki, bizim şuurumuza tohin eləyiblər. İntellektimizə, şuurumuza tohin eləyiblər. Elədilər. Gözümüzün qabağında elə bir oyun oynadılar ki, güya heç kəs görmür. Amma o qədər çirkin oyundu ki, özləri başlayıblar yazmağa, nə qədər hələ təğəllüb olubdu, nə qədər saxtakarlıq elədilər. Necə Təbriz'in əlindən, traktorun əlindən o qəhrəmanlığı alıb İsfahana göndərdilər. Onları da özləri də yavaş-yavaş yazır. İngiltərədən bir telefon daha qəbul edirik. Buyurun lütfən. Yolun müəssisə Anubalı bəy. Xoş gördük sizi. Sağ olun. Mən çox narahatam və hamı kimi. Və sizin də Əhməd bəy, vicdanın o kədərizi, kədəriz, sizin o üzüzdəki kədər bizim ürəyimiz ot qoyur. Amma ürək kədəri ilə bizim danışacağıq, icazə verirsiniz iki dəqiqə. Mən istəyirəm belə deyəm ki, Güney Azərbaycan bugün utuzduğunu neft futbol utuzmadı. Azerbaycan zaten futbolda utuzmur. Azerbaycan utuzduğu futbol dəyi və əziş dəyi. Azerbaycanın utuzduğu o gün olubdu ki, zindəcanlığın, hayatın, boynum verib Fars'ın qoltuğuna. Bizim hayatımız Fars'ın qoltuğundadır. Yani Fars bizim dəqiqən bizim, yani öz istəyirəm mən belə deməkdən, amma bir vaqiyyətdir. Vaqiyyət də acı olsa ki, nə də adam təhammül etməlidir öz-özündə. Ki dəqiqən biz bunların köləsi olmuşuq, nökər olmuşuq, nökər kimi biz aparırlar qabağa, elə aparırlar qabağa ki, yani əndazə qoyurlar bizim millətə, deyir mən deyənə qədər qabaqdasan, mən deyənə qədər getməlisən, ha vaxt desəm dur, yani kölə kimi durub mənim xidmətimdə olmalısan ki, bugün durdurdu. Azərbaycanı bugün durduran, bugün Azərbaycan, həqiqət Azərbaycanın bugünləri, traktor Azərbaycanın milli futbolu kimi oynur. Çünki Azərbaycan millətinin tərəfi oyunu və biz bugünləri milli futbolda, milli futbola utuzmuruq. Biz milli futbolda bir dənə hegemon siyasətə utuzmuruq. Faşist siyasətə utuzmuruq ki, ziddi Türk və ziddi Azərbaycandır. Ki bunlar hazırdır ki, bu fas faşistləri, hazırdır ki Quranları törsünlər xiyabanlarda otlasınlar, Azərbaycan həqqinə yetişməsin. Mən bu sözü ürəklə deyirəm, vicdanla, imanla deyirəm. Ki bunların əllamələri, ayət Allahları, müştehidləri o gün ola ki Qur'ana ot vurumu ilə Azərbaycanın haqqı arada bəlli olsun, o Qur'ana ot çəkərlər bunlar. Çünki biz elə bir faşistlə tərəfuq. Yəni din adına, din qərdəşliği adına görün bizim başımıza nə gətirirlər. Din qərdəşi adına din qərdəşi qoyublar adımızı, amma xiyanət edirlər din qərdəşinə. Din qərdəşini özlərinə kölə bilirlər. Din qərdəşini ayaqlılar. İstirlər din qərdəşinin şəxsiyyətini o qədər xurd eləsinlər ki, din qərdəşi xiyabanlarda gəl bıra
da əvəzinə piyabiyə səsləsin. Dəqiqən bu günə salıblar bizim millətimizi ki, din qərdəşi olacaqsan, nənəvi, bacıvi, qərdəşivi, elivi, milliyyətivi, tarixivi satıb üstündən su içəcəksən, satıb üstündən su içməsən, məskər eləl adamı, piyabiyə gərək səsləsdirəcək Təbrizin xiyabanlarında millətə. Bunlar biz belənsi bir siyasətlə tərəfiq. Bizim millətimiz Fars'ın futboluna yox, Fars'ın hegemonusuna, Fars'ın faşistinin təxti səltənəti başına yıxmayana qədər bu bizim ruzgarımızdır. Allah millətimizə yarı yardımcısı olsun. Sağ olun. Mən də təşəkkür edirəm sizdən, telefonlarınızdan. Bilirəm, görürəm telefonlar gəlir, amma hələlik biz ara almalıyıq. Dediyim kimi, verilişimizin vaxtından da biraz keçibdir. Çalışırıq ki, biraz yani aradan sonra eğer hadiseler devam etse Təbrizdə geri qayıdacaq. Hadiseler yani çox gərginlik olsa geri qayıdıb canlı program aparacaq. Olmasa sabahları yəqin ki bu haqda söhbətimiz olacaq. Bunun üçün də bizə dəqiq bilgi göndərmənizi xahiş edirik. Bizə gələn məlumatlara görə bir neçə şəhərdə güya gərgin vəziyyət vardır. Təbrizin özündə də məsələ çox ağırdır, çox bir neçə məntəqələrdə təzahüratlar var. Rejim bir çox yerlərdən niru töküptür, onların qarşısını almaq istəyir. Amma biz dəqiqləşdirməyincə məhəllələrini və ya nə olduqlarının haqqında danışmaq istəmirik. Bunun üçün hələlik sizlərdən ayrılırıq. Amma bugünkü traktor müsabiqəsindən sonra ümidimiz budur ki, yatmayanlar da oyansın. Doğrudan da bu ağır günün ən azı müsbət tərəfi də budur ki, yatmayanlar da ən azı bir iddiası, hamısı yox olmasa da bir iddiası oynayacaq. Necə bizə tohin elədilər, necə bizim qəhrəmanlığımızı əlimizdən alıb İsfahana göndərdilər. Rejim qorxusundan sportda necə dəxalət elədi, o 100 milyon, 100 min insanın qabağında mikrofondan yalan danışdılar. Hətta 15 dəqiqə, 20 dəqiqə milləti kontrol eləmək üçün necə millətə yalan danışdılar. Stadiyomda elan edirlər ki, Sipahan bərabərdir. Halbuki Sipahan udmuşdu ki, onu bərabər deməklə traktorun oyunçularını müdafiəyə dəvət elədilər, hücuma yox. Yəni, bunların hamısının cavabı veriləcək, əminəm, geci tezi vardır, cavab veriləcək və əgər də millətimiz çıxıb küçələrdə etiraz eləyir, mən onları haqlı görürəm. Onların haqqı var çıxıb etiraz eləməyə, eləməlidirlər də. Əgər də rejim fikr eləyirdi ki, bu işi ilə nə bilim, azərbaycanlıları aldada biləcək, müvəffəq olmadı, əksinə bir az daha da uduzacaq. Bu ümidlə hələlik sizlərdən ayrılırıq. Salamat qalın, günah sevinə qalın lütfən.